Health advokat şirkətini seçməyin üstünlüyü nədədir? Məsələn, bax, həkim sizi niyə seçməlidir? Siz ona nə vəd edirsiniz? Təbii ki, birinci dəfə Health advokat şirkəti barəsində eşidən həkimlər, ümumiyyətlə, bu gün ekran qarşısında əyləşib bizi izləyən həkimlər də özlərinə bu sualı verirlər ki, nə üçün məhz Health advokat şirkətini seçməliyik? Başqa, çünki şirkətlər də var, hüquqi şirkətləri var, vəkillər var, peşəkar səviyyədə bu məsələlərlə məşğul olan. Lakin bu suala cavab verərkən iki önəmli məsələni mən qeyd eləmək istəyirəm. Birinci məsələnin maddi tərəfi. Maddi tərəfi ondan ibarətdir ki, Health advokat şirkəti ilə həkimlərimiz müqavilə bağlayarkən yalnız bir dəfə ödəniş edirlər və müqavilənin qüvvədə olduğu dövr ərzində onların peşə fəaliyyəti ilə bağlı yarana biləcək problemlərin sayından asılı olmayaraq əlavə ödəniş olunmur. Bir dəfə müqavilə bağlayırlar. Bir dəfə müqavilə bağlanılır, bir dəfə ödəniş olunur. Bu bir illik müqavilədir. Bəli, adətən bir illik nəzərdə tutulur. Bu tərəflərin iradəsinə asılı olaraq müddət dəyişə bilər. Artırıla bilər, bəli. Bəli. Yəni bu məsələdə maddi yük əhəmiyyətli dərəcədə azalır. İki şəxs düşünək. Birinin sağlamlıq sığortası var. Əks istiqamətdə mən misal gətirirəm. Birinin yoxdur. Sağlamlıq sığortası olan şəxs hər hansı səhhətində bağlı olan problemlə rahatlıqla yaxınlaşır klinikaya, orada müayinədən keçir, ona müalicə təyin olunur, müəyyən prosedurlardan keçir və bununla bağlı heç bir ödəniş eləmir. Çünki sığortası var. Çünki sığortası var. Bəli, bir dəfə ödəniş eləyib vaxtında və həmin müddət ərzində bu adam tam arxayınlıqla gedir öz müalicəsini. Bu da təxminən ona bənzəyir. Bu da ona bənzir. Sığortası olmayan şəxs isə hər hansı bir səhhətində olan problemlə bağlı birinci növbədə axtarır, mən görən hansı həkimə müraciət edeyim, hansı klinikaya gedim, nə vaxt o həkimin qəbuluna düşə bilərəm. Orada gedir analiz verərkən, prosedurlardan keçərkən, müalicə təyin olunarkən və s. Bütün bu hallarda əlavə ödənişlər eləyir. Amma sığortanın olması onun həm maddi tərəfdən, üstünlüyüdür də, hər tərəfdən.